Her vaxtınız xeyir olsun mənim dəyərli dostlarım, qürurlu dostlarım. Mən biləm ki, aranızda qürurlu insanlar da var. Yəni, hər şey özünə sıxışdırmır, özünə güvənən, heç kimə əyilməyən, mərd oğlan və qızlar var, qadın və kişilər var. Bir şey danışmaq istəyirəm. Bir gün məhəllədə bir qadın olur. Pozğun bir qadın, üzr istəyirəm ifadəmə görə. Bu qadına hamısı birisi nədir? Fahişə deyilir. Günlər keçir, aylar keçir, bəlkə də illər keçir. Bu qadın gəlir, biznesmen olur, yəni nəsə belə, iş adamı olur, nəsə. Pul əlinə gəlir, özünün obyektləri olur, mağazaları və ilaxır və s. Məhləyə gələndə görür ki, məhlədə ona həmzə fahişə deyən kişilər işsizdirlər və ona yaxınlaşırlar ki, bizə iş verir də, obyektlərində, yəni bizi işlə təmin edir. Həmin qadınlar deyir ki, yadınızdadır siz mənə fahişə deyirdiniz, amma indi sizin işiniz mənə düşdü, siz mənə bacı deyin, mən sizi işlə təmin edirəm. Və həmin kişilər ona bacı deyirlər və bu qadın da onları işlə təmin edir. Sözümü nəyə gətirəm? Bugün, dünən məsəl üçün, dünənə kimi, kiməsə biz fahişə deyirdik, pozğun deyirdik, üzdən uzaq deyirdik, əxlaqsız deyirdik. Bugün həmin insanlara, insanların hansısa bir əməli bütün o dediklərini unutdurub, artıq o insanlar indi kişi bilər, onlar yaxşı insandılar, pozğunluq, fahişəli, əxlaqsızlıqdan çıxıb. Yəni, o insanlara artıq bəziləri belə heç olmamış kimi, yəni artıq onların ehtiyacını ödəyir deyənə, artıq ona bəy deyirlər, kişi deyirlər, mərd deyirlər, nəsə ilaxı və s. Sözüm nəyədir? Amma qürurlu insanlar da var. Mən İnstagramda izləyirəm. Elə insanlar, oğlanlar yazır ki, bax, həmin o pozğunlar ki, fahişələr yazır, deyirdilər. Hələ yenə də onların, o oğlanlar, qürurlu mərd oğlanlar sözləşmədə dururlar və deyirlər ki, bizim sizin yardımınıza ehtiyacımız yoxdur. Mən sənin yardımını alınca, yiyincə, ən yaxşı yolu özümü asıb öldürürəm, məsəl üçün. Yəni, bu insanın mərdliyidir, qürurudur. Ona görə heç vaxt, Rusada bir söz var. Nikada, nikalar, nikada. Dünən biz kimisə pisliyirdiksə, bugün həmin insanın hansısa bir əməlinə görə artıq o biz üçün yaxşı bir insan oldu. Sözünü tutanlar tutdu, tutmayanlar da ki, özü bilər. Bir də yazırlar ki, siz yardım edirsiniz, kömək edirsiniz. Bax, hələ o sözə görə heç vaxt istəmirəm paylaşım. Əlbət ki, edirəm. Sadəcə, mən paylaşdığım insanı göstərmək istəmirəm. Çünki onlar utanırlar, qızlar, gəlinlər var, uşaqlar var, kişilər var ki, göstərmək istəmirəm, onları sındırmaq istəmirəm. Onlar görünəndə xəcalət çəkirlər. Bilirsiniz, bugün onların ehtiyacı ola bilər, amma sabah onların əlinə pul gələ bilər. Kimsə də onların sonra təhənə vura bilər ki, yadındadır sən bir parça, bir qarın çörək üçün kiməsə ağız açmışdın. Baba, o günü düşünüb, bugün onların üzünü göstərmək istəmirik, onları sındırmaq istəmirik. O ilə onlar necə var, elə də qalsınlar. Yəni, pis günün olsa ömrü az olacaq. Siz bir qarın çörəkdən heç kimi ölməyib. Amma yürür, mərdlik, ərlik, bu həmişə olacaq. Mən qürurlu insanlarını fəxr edəyəm. Yəni, bugünkü acılıq onları əzmir. Bugünkü acılıq, bugünkü yoxsulluq, pulsuzluq onları qırmır. Yenə əzmlə yaşayırlar həyatda. Mən belə insanları çox sevirəm. Kim bəyə? Yadınızdadırsa, hələ müharibə dövrü, bizim o məcbur köçkünlər gəlirdilər. Birisi, onların sonunda yaxşı oğlanlar, yaxşı qızlar var idi. Amma onlar əyilmirdilər. Əyilmirdilər. Biz həmişə, belə insanlarla fərq edək. Dözümlü, əzimli insanlarla, qürurlu insanlarla. Babək filminin sonuna nəzər salsa, yəni baxanlar baxır, baxmayanlar da baxsın. Babəyin o da oğluna bir sözü var, deyir. 100 il boyunduruq altında yaşamaqdansa bir gün kişi kimi. Ölmək daha şərəfdir və qürurludur. Gəlin təkcə biz bugünlə yaşamaq, gələcəyi düşünək. Yardım ediriksə də, yəni çox da o insanlara üzün göstərməyə. Orada gəlinlər var, qızlar var, analar var, atalar var. Onlar bəlkə nə vaxtsa onlar pullu olurlar, imkanlı olur. İndi bugün onlar sınırlarda biraz da onları göstərib sındırmayaq. Göstərəndə heç olmasa üzlərin göstərməyək. Necə ki, mən deyirsə eləmişsə, amma mən eləyirəm, onları göstərmirəm.
öpürəmən sizi. Allah heç kimi, heç kimə möhtac eləməsin. Möhtacımız Allahdan olsun. İstəyək Allahdan. Çünki bəndənə elə bir bəndə deyir, çiçisi dəmi. Sabahları o elədiyini başımıza vura bilər. Bizi sındıra bilər. O yüzden özümlü olun. Qoy gələcəkdə heç kim bizə gülməsin, sizə gülməsin. Çünki həyat bugün mən bitmir. Bunun gələcəyi var. Allah bizi qorusun, Allah hər kəsi qorusun. Öpürəm sizi. Allah amanım da. Və bir də ki, çalışaq ki, hər kəs öz puluyla yardım eləsin. Yəni, başqasının pulunu xərcləməyə nə var ki? Öz halal pulundan eləsin insanlara. Bunu düşünürəm. Sizi çox sevirəm. Sizə mən acıyıram. Çünki vəziyyət belədir. İnşallah ki, hər şey yaxşı olar.